Salam, hoş gördük hər birinizi. Bugünlər mən evdə çox gözəl, yumuşaq, hər kəsin rahatlıqla hazırlaya biləcəyi lavaş hazırlayacağım. Hazırlamağa keçmədən öncə kanalıma dəstək üçün abunə olub bəyənməyi və videomu sonacan izləyib yaxınınızda paylaşmağı unutmayın. İndi isə keçək hazırlanmasına. Hazırlamaq üçün xəmir yoğuracağım qabın içərisinə 3 stəkan öncədən ələdiyim unu, 1 çay qaşığı duz, yarım çay qaşığı qurmaya əlavə edib əlimlə unla birlikdə qarışdırıram və ortasını hovuz salına gətirərək ilıq suyla yoğurmağa başlayıram. Suyun hamısını birdən əlavə etmək olmaz. Suyu az-az əlavə etmək lazımdır. Xəmirimiz orta bərklikdə alınmalıdır. Xəmiri yaxşı yoğurub bitirdim. Masanın üzərinə un əlavə edib, xəmiri rulon şəklinə gətirərək kündələr böləcəm. Mənim hazırladığım xəmirlə 10 ədəd kündə alındı. Kündələri yuvarlaq hala gətirirəm. Kündələri yuvarlaq hala gətirib bitirdim. İndi isə yaymağa başlayıram. Yayarkən ondan istifadə etmək lazımdır ki, rahat şəkildə yaya bilək. Xəmiri yayıb bitirdim. Öncədən isitdiyim geniş bir tavan içərisində xəmiri yerləşdirərək bişirməyə başlayıram. Bişirərkən ocağın altını çox az xodda vermək lazımdır ki, xəmir sərin-sərin bişməlidir, yanmamalıdır. Xəmirimin bir üzü bişdi, digər üzünə çevirirəm. Gördüyünüz kimi çox gözəl bişibdir bir üzü. Digər üzü də bişdikdən sonra ocaqdan götürəcəm. Lavaşımın digər üzü də bişdi, ocaqdan götürürəm.
Ve mən bütün lavaşlarımı bişirib bitirdim. Gördüyünüz kimi çox gözəl bişibdir, yumşaqdır. Hər kəsin evdə rahatlıqla hazırlaya biləcəyi, bişirə biləcəyi lavaşdır. Mütləq hazırlayın. Məncə heç vaxt peşman olmayacaqsınız. Hazırlayacaq olanlara öncədən nuş olsun deyirəm. Və kanalıma dəstək olmaq üçün abunə olub bəyənməyi, videolarımı sonradan izləyib yaxınlarınızla paylaşmağı unutmayın. Zil səsini aktiv edərək paylaşdığım videolarda anında xəbərdar olun. İzlədiyiniz için teşekkür ederim. Gələn videolarda görüşmek ümidiyle. Hələlik, sağ olun.